Azərbaycanda Musa Nağıyev adını bilməyən az adam var. Bu şəxsin haqqında əfsanələr dolaşır. Onun var dövlətinin kifayət qədər çox olması barədə mənbələrdə məlumatlara rast gəlmək olar. Azərbaycanlı milyonçu və missənat Musa Nağıyevin sağ ikən 413 milyon qızıl pulu olduğu qeyd edilir. Lakin Sankt-Peterburqda buraxılan katalogda onun 690 milyon qızıl pul olduğu göstərilir. Tarixçi Alim Zaur Əliyev yazır ki, Musa Nağıyev varidatını saxlamaq üçün o vaxt Bakı quberniyasına müraciət edir. Amma quberniya bu pulu qəbul edə bilməzdi. Bundan sonra mərkəzə, Sankt-Peterburqa da müraciət edir. Onlar da qəbul edə bilmədikdə məcbur olub xarici banklara üz tutur. İsveçrə bankında təxminən 300 milyon, London bankında 50 milyondan biraz çox hesab açdırır. Milyonçunun pulunun miqdarını heç kim bilmirdi. 1919-cu ildə Musa Nağıyev vəfat edəndən sonra məhkəmə prosesi keçirilir. Mərhumun bütün əmlakı iki həyat yoldaşı arasında bölünür. Bu sənədlər məhkəmənin arxivində saxlanılır. Məhkəmə prosesi zaman milyonçunun həyat yoldaşları arasında 200 min qızıl sikkədən ibarət rubl bölünüb. Amma bunlar görünən tərəf idi. Musa Nağıyevin var dövlətin çox olması keçmiş Rusiya imperiyasında uğurlara da bəlli idi. Lakin Nağıyevin qorumasına, yerli polisə görə qoçular ona yaxındıra bilmirdi. Ancaq buna baxmayaraq, Musa Nağıyevi uğurlayıb ondan pul alan bir qrup dəstə olub. Bu dəstənin başında isə sonradan Stalin adilə tanınacaq gürcü oğrusu Koba dururdu. Bunun da tarixi barədə müxtəlif versiyalar var. Koba və onun 8 nəfərlik dəstəsi Bakıda neft mədənlərini təbliğat iş aparırdılar. Bir neçə dəfə neft mədənlərində baş verən yıxcaşlardan sonra Bakı milyonçuları Kobanı fəhlələr arasında çaxlaşma yaratdığına və quldur dəstəsinə başçılıq etdiyinə görə öldürdürüb, Bibi Heybətdəki neft quyularına birini atmaq istəyirdi. Hətta bunun üçün Bakı qoçularında Nəcafqili ilə razılaşma da olmuşdu. Plana görə Koba, Qız qalasının yanında çalışan çəhməsi Gürcü dostunun yanına gələndə onu oradan götürüb qalanın yanındakı quyuya, axşamüstü isə Bibi Heybətdə neft quyusuna atıb öldürməliydilər. Bu iş üçün qoçulara pul vermək lazım gəlir. Hamısa 10 min pul verəcəyinə boyun olur. Bu söhbətdən o zaman Bakı şəhər rəisinin müavini polkovnik Şubinski də xəbər tutur və bu barədə Kobaya məlumat göndərir ki, bəs Bakı milyonçuları belə bir plan qurublar. Başında da milyonçu Nağıyev durur. 28 yaşlı Koba bunu bilən kimi, qisas almaq üçün plan hazırlayır və Ağa Musanı oğurlamaq qərarına gəlir. Ağa Musanın faytonu keçərkən, Kobanın dəstəsi faytona daxil olub, onun gözlərini və əllərini bağlayır. Şəhərin bir neçə küçəsindən sakitə keçib, onu Kobanın qərargah kimi istifadə etdiyi və zirzəmisində gizli görüşlər keçirdiyi binaya gətirirlər. Koba Nağıyevi burada saxlayır. Lakin bəzilərini yazdığı kimi, onun əllərini və qollarını bağlamayıblar. İçəridə gürcü və rus qızları, Almaniya istehsalı piyanino, gramofon olub, yemək-içmək süfrəsi asılıb. Qızlar Ağa Musaya qulluq ediblər, onunla yaxşı rəftar edirdilər, yeməyi də yaxşı və vaxtında verirdilər. Koba gecə yarısı gəlir və onunla səhərə qədər söhbət edir. Onu niyə öldürmək istədiyini soruşur. Bir-iki saatlar müzakirə ağır keçir. Lakin sonradan Ağanın şirin danışığı Kobanın zəhmini qırır. O Musa Nağıyeva Bolşevik Partiyası, Bakinski Raboçi qəzeti və Nina mətbəsinin saxlanması üçün 1 milyon pul lazım olduğunu deyir. Koba milyonçuya deyir, məni öldürmək üçün 10 min verəcəkdin. İndi yaşamaq üçün 1 milyon verməlisən. Ağa Musa isə bu qədər pulun olmadığını və yalnız 10 min manat verə biləcəyini deyir. Koba ona deyir ki, təkcə Ağa Musa ölümlə canını xiləs edə bilməyəcək. Eyni zamanda bütün mədənləri, mülkləri yandırılacaq. Koba ona onun hansı mədəninə necə daxil olub, od vura biləcəyini xəritəsini göstərir. Musa Nağıyev bütün bu söhbətlərdən sonra məbləği yalnız 100 minə qaldırır. Mənbənin yazdığına görə bunu eşidən Koba qəzəblə ayağa durub otaqdan çıxaraq, sən xəssin birisən, sənin canından pul çıxar, deyir. Növbəti gün isə Bakı milyonçularından Hacı Zeynalabdin Tağıyev və digərlər işə qarışır. Digər tərəfdən də Şəmsi Əsadullayev də xəbər göndərir ki, kim Ağa Musanı tapıb azad eləsə, ona 100 min rubl mükafat verəcək. Bir sözlə, Bakı qoçuları da bir tərəfdən onu axtarırlar. Hətta işə Məhəmməd Əmir Rəsulzadə də qarışır. Koba 500 minə indirir məbləği. Lakin Ağa Musa razılaşmır. 3 gün davam edən söhbətdən sonra Ağa Musa Kobaya 250 min rubl verməyə razı olur. Lakin təklif edir ki, getsinlər Sankt-Peterburq şəhərinə. Orada onun hesabından çıxardıb verəcək. Koba ona inanmadığını söyləyir. Ağa Musa deyir,
Mən ölümdən qorxan adam deyiləm. Oğlum İsmailin vəfatından sonra dünyanın var dövləti gözümdə deyil. Ancaq mənliyimi, bir də namusumu heç kimə qurban verməmişəm. Musa Nağıyev üçün bir kişilik, bir də kişi sözü hər şeydən ucadır. Bu söz Kobanın xoşuna gəlir və faytona qoyub, Ağa Musanı Tağıyevin evinə yola salır. Ağa Musa evə gələndən sonra heç kimə heç nə demir və 10 gündən sonra Sankt Peterburqa gedir. Orada da Moskvaya Şəmsi Asadullayevin yanına yollanır. Şəmsi bəy pul məsələsini eşidəndə çox qəzəblənir. Və mən özüm qoçuyam, kimsə mənə qoçuluq edə bilməz, dostlarıma toxuna bilməz deyib yanındakı adamlara silahlanmağı əmr edir. Lakin Ağa Musa, Şəmsi, mən kişi söz vermişəm deyib pulun dalınca gələn 3 gürcüyə 250 min rubulluq çek verir. Kob Ağa Musanın sözünü tutmasını yüksək qiymətləndirir və onun evinə hədiyyə kimi bir piyano göndərir. Ağa Musa da ona xəbər göndərir ki, bu pul söhbəti aralarında qalsın. Bu məsələ dumaya çıxsa, onun biznesinə xələl gələ bilər. Koba da onun sözünə əməl edir və bir daha bu barədə məlumat heç bir yerdə deyilmir. Deyilənə görə, Ağa Musa dəfn ediləndən sonra Koba onun məzarı üstünə gül də göndərir.